Salam değerli aziz izləyicilərimiz. Bugünləri Binə qəsəbəsində, Binə mərkəzdə, Aviasiya Akademiyasının arxa tərəfində değerli izləyicilərimiz, sizin üçün belə iki mərtəbəli paket kupçalı, belə deyim, 4 otaqlı evdir. 2 mərtəbənin, 1 mərtəbə ilə 2 mərtəbənin arası beton monolitdir. Əziz izləyicilərimiz, qazımız, işığımız, suyumuzun da sayğacına kimi hər bir şey qoyulubdur. Qiyməti 98 min manata deyilir. İnşallah gəldiyinizdə yenə də real alıcı ilə danışıb razılaşmaq olar. Həyətinə də ki, rahatçılıqla maşın daxil olunur. Oturmaq üçün əlavə üçün yeri də var. Paket qupçadır. Evin də qupçası, torpağın da qupçası. Hər bir şey qaydasındadır. Girişdə bura bir kafeldir, metlaq. Burada belə bir geniş koridorumuzdur. Lüstrlarına kimi evimizin asılıbdır. Burada bizim belə bir qəşəng qonaq otağıdır. Geniş kvadratdır da yəni, dörd bucaq kimi qəşəng. İstənilən mebellərinizi rahat şəkildə yerləşdirə bilərsiniz. Kondisioner yerinə kimi, kombi xəttlərinə kimi çəkilibdir. Kabel televizoruna kimi hər bir şey necə lazımdır çəkilibdir. Burada bizim mətbəximizdir, qəşəng. Geniş mətbəxdir, dəyərli izləyicilər. Mətbəx mebeldə ki, necə lazımdır, gözəl işlər gedibdir. Yəni burada ucuz iş getmir dəyərli izləyicilərimiz, keyfiyyətli işlər gedibdir. Aşağı mərtəbədə belə bir sanitar və sanuzel qovşağıdır. Aksesuarlarına kimi hər bir şey qoyulubdur. Qalxağın ikinci mərtəbəyə. İkinci mərtəbəmizdə 3 otaq, yataq otağıdır. Bir dənə də sanitar qovşağıdır. Bəli, dəyərli izləyicilərimiz, koridorda da belə gizli işıq yerləri qoyulubdur, lüstrumuz asılıbdır. İlk olaraq buradakı yataq otağı ilə sizi tanış edeyim. Balkona çıxış yeridir, ətrafı yaşayışdır. Naçnik üçün işte belə tok xəttləri atılıbdır. Televizor kabelinə kimi yeri qoyulubdur. Kombi sistemi xəttlər çəkilibdir. Burada bir dənə belə bir geniş yataq otağıdır. Rahatçılıqla. Burada da həmçinin kabel televizordur. Kondisionerin yerinə kimi qoyulubdur. Dəyərli izləyicilərimiz, dediyim kimi 2 ilə 1-in arası beton monolitdir. Burada bir dənə belə bir yataq otağıdır. Mebellər təzə mebellərdir. Hədiyyədir dəyərli izləyicilərimiz. Şkafıdır, kravatıdır, tumbuçkasıdır. Burada da sanitar və sanuzel qovşağıdır. Aksesuarlarına kimi asma tavandır. Hər bir şey necə lazımdır. Tam gözəl şəkildə səliqəli evdir. Dosta, qardaşa, tanışa məsləhət görməsi evdir. Allah alanda satanda xeyir versin. Qiymətimiz 98 min manata deyilir. İnşallah gəldiyinizdə yenə də real alıcı ilə danışıb razılaşmaq olar. Allah alanda satanda xeyir versin. Sağ olun.